Salam, realda FEMİDA vaxtındayıq. Bugün ipoteka kreditlərindən danışacağıq. İpoteka bizim gündəlik həyatımızda əhəmiyyətli yer tutan məsələlərdən biridir. Qonağım Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin Kommersiya Kollegiyasının sədri Səxavət Bəylərlidir. Səxavət müəllim, xoş gəlmisiniz. Xoş gördük müəllim. Səxavət müəllim, əvvəlcə gəlin ondan başlayaq ki, ipoteka krediti və ipoteka müqaviləsi nədir? Müəllim, ipoteka münasibətləri Azərbaycan Respublikasının Mülki Məcəlləsi, ipoteka haqqında Azərbaycan Respublikası qanunu və bununla bağlı qəbul olunmuş digər qanunvericilik aktları ilə tənzimlənir. İpoteka termini həm hüquqi, həm iqtisadi baxımdan geniş mənaya malikdir. Əsasən öhdəliklərinin icra edilməsinin təmin edilməsi üsulu kimi çıxış edir. Bu termin tarixi olaraq qədim Yunan dilindəki ipotek sözündən gəlir, mənası altına qoyulmuş və ya əsas deməkdir. Tarixi olaraq torpaq sahəsində bastırılmış və ya ucaldılmış sütunların və ya dirəklərin və həmin torpaq sahəsinin borc qarşılığında həmin sütunlara və dirəklərə verilən adı olmuşdur. İpoteka nədir? Sözün əsl mənasında ipoteka təminatlı borc deməkdir. Yəni, hər hansı bir şəxs bankdan kredit götürmək, mənzil almaq üçün kredit götürür və həmin kreditlə mənzili alır. Həmin mənzilin özünü də bankdan götürdüyü vəsaitin ödənilməsi üçün ipoteka ilə yüklü edir. Ancaq burada ipotekanın üstünlüyü ondan ibarət olur ki, həmin şəxs həmin mənzildən istifadə edir, ailəsi ilə birlikdə yaşayır, girovda olsa da. Hüquqi nöqteyi nəzərdən ipoteka dedikdə, borclu ipoteka qoyan tərəfindən ipoteka ilə təmin olunmuş öhdəlik icra edilmədikdə, kreditor, yəni ipoteka saxlayanın borclunun digər kreditorları qarşısında ipoteka ilə yüklü edilmiş əmlakın dəyərindən təminat almaqda üstünlük hüququna malik olması kimi başa düşülür. İpoteka öhdəliyin icrasının təmin edilməsi üsulu olaraq daşınmaz əşyaların və rəsmi reyestrdə üzərində mülkiyyət hüquqları qeydə alınan daşınar əşyaların, məsələn, nəqliyyat vasitələrinin girovudur. İpoteka vasitəsilə ev mənzil sahibi olmaq Azərbaycanda geniş yayılmışdır və ən optimal, əlverişli variantlardan biri hesab olunur. Bu mənada ipotekaya tərif verilişdə borclunun evin dəyərinin bir hissəsini ilkin ödənişlə qarşılayıb, qalan məbləğini isə uzunmüddətli kredit şəklində ödəmək imkanı əldə etməsi üzrə maliyyə vəsaitidir. İpotekanın əsas xüsusiyyətləri dar mənada desək, mülkiyyət, təminatlıq və qeydiyyatla tənzimlənir. Yəni, mülkiyyət hüququ dedikdə əmlak giro qoysa da, o borclunun sahibin istifadəsində, mülkiyyətində qalır. Təminatlıq dedikdə, əgər borclu tərəfindən ipoteka krediti, yəni əsas öhdəlik icra olunmazsa, onda ipoteka saxlayanın həmin ipoteka ilə yüklü edilmiş ipoteka predmetinin satılması və nəticədə əldə olunan gəlir hesabına borcun ödənilməsini tələb etmək hüququnu təmin edir. Qeydiyyat isə ondan ibarətdir ki, ipoteka mütləq və mütləq dövlət qeydiyyatına, rəsmi dövlət qeydiyyatına alınmalıdır. İqtisadi tərəfdən yanaşdıqda gündəlik həyatımızda ipoteka dedikdə ipoteka krediti nəzərdə tutulur. İpoteka krediti isə müvəkkil bank tərəfindən yaşayış sahəsinin alınması üçün ipoteka qoyana verilən və həmin mənzil sahəsi ilə, yaşayış sahəsi ilə təmin edilən borc məbləğidir, borcdur. Başqa sözlə desək, ipoteka mənzil sahəsi, yaşayış sahəsi almaq üçün müvəkkil banklar tərəfindən borcluya verilən uzun müddətli kreditdir ki, həmin alınan yaşayış sahəsi ilə də təmin olunur. İpoteka müqaviləsi nədir? İpoteka müqaviləsi əsas öhdəliyin icrasının təmin olunması üçün ipoteka qoyanla, yəni borclu ilə ipoteka saxlayan kreditor arasında bağlanan əqddir. İpoteka müqaviləsi müstəqil xarakter daşımır, əsas öhdəliyin icrasının təmin olunması üçün bağlanılır və buna biz hüquqda əlavə aksesor öhdəlik də deyirik. İpoteka müqaviləsi əsas öhdəlik müqaviləsinin qüvvədə olduğu istənilən müddətdə bağlanıla bilər. İpoteka müqaviləsi üzrə məhkəmə təcrübəsində rast gəlinən, burada yer gəlmişkən qeyd edim ki,
məhkəmədən mübahisə hallardan biri əsas öhdəliyin və ya ipoteka müqaviləsinin etibarlılığı ilə mübahisələndirilir. Bu halda qeyd etməliyəm ki, ipoteka müqaviləsi əsas öhdəliyin etibarsızlığına səbəb olmur. Ancaq əsas öhdəliyin etibarsızlığı ipoteka müqaviləsinin etibarsızlığına səbəb olur. Aydındır ki, ipoteka qoyulan əşyanın mülkiyyətçisidir. Və məhkəmə təcrübəsində rast gəlinən bir hallardan da ondan ibarətdir ki, həmin ipoteka qoyanla, mülkiyyətçi ilə yaşayan ailə üzvlərinin bu yaşayış sahəsinin ipotekaya qoyulmamasına onların razılığı olmuşdurmu, olmamışdır. Və bununla bağlı Konstitusiya Məhkəməsinin qərarında aydın şəkildə hüquqi mövqe bildirilmişdir ki, ipoteka qoyanın ipoteka müqaviləsi bağlanılarkən ipoteka qoyanın ipoteka qoyduğu əmlakla bağlı onunla birlikdə yaşayan yetkin yaşına çatmış ailə üzvləri və digər şəxslər tərəfindən razılıq verilməməsi həmin müqavilənin etibarsızlığına səbəb olmur. İpoteka müqaviləsi ipoteka saxlayan, ipoteka qoyan və ipoteka qoyan borclu deyilirsə, borclu tərəfindən bağlanılan sadə bir sənədin imzalanması yolu ilə həyata keçirilir və hökmən notarial qaydada təsdiq olunmalıdır. Bundan sonraki mərhələ ipoteka müqaviləsi daşınmaz əmlakın dövlət reyestrində qeydə alınmalıdır. Və həmin müqavilə məhz daşınmaz əmlakın dövlət reyestrində qeydə alındıqdan sonra qüvvəyə minir. Daşınmaz əmlakın ipoteka müqaviləsi haqqında müqavilə daşınmaz əmlakın dövlət reyestrində, daşınar əşyaların müqaviləsi, ipoteka müqaviləsi isə daşınar əşyaların rəsmi reyestrində qeydə alınır. Səxavət müəllim, Azərbaycanda ipoteka kreditlərinin növləri, şərtləri və onları fərqləndirən cəhətlər hansılardır? Azərbaycanda ipoteka növlərinin, kreditlərinin növləri dedikdə şərti mənada dövlət kreditləri və kommersiya kreditləri nəzərdə tutulur. Dövlət kreditləri üstünlük təşkil edir və Azərbaycan Respublikasının ipoteka və kredit zəmanət fondu tərəfindən təmin olunur. Bu kreditlərin, dövlət kreditlərinin özü də iki yerə bölünür. Adi ipoteka kreditləri və güzəştli ipoteka kreditləri. Adi ipoteka kreditlərində ilkin ödəniş 15%-dən başlayır. Hazırki vəziyyətdə müvəkkil bankların bazar iqtisadiyyatı ilə bağlı təklif etdikləri məbləğ artıq 15% deyil, 15-30% arası dəyişir. Maksimal kredit məbləği 150 min AZN-dir. İllik faiz dərəcəsi 8%-dir və kreditin müddəti 25 il təşkil edir. Sosial proqramlar çərçivəsində Azərbaycanda bu ipoteka müqaviləsindən istifadə olunması geniş yayılmışdır və Azərbaycan Respublikasının bütün vətəndaşları bu kredit növündən yararlana, faydalana bilərlər. Dövlət ipoteka kreditinin ikinci növü göstərdiyim kimi güzəştli ipoteka növüdür. Bu da dövlət tərəfindən dəstəklənən ipoteka kreditir və müəyyən kateqoriyalı şəxslər, sosial qruplar üçün nəzərdə tutulmuşdur. Məsələn, gənc ailə üzvləri, buraya daxildir şəhidin, Azərbaycan Respublikası Vətən müharibəsi qəhrəmanının, Azərbaycanın milli qəhrəmanının övladları, 3 il müddətində dövlət qulluğunda qulluq etmiş və ya xüsusi kateqoriyada xidmət keçmiş şəxslər, eyni zamanda 3 il müddətində dövlət təhsil müəssisələrində müəllim işləyən şəxslər, eyni zamanda 5 il müddətində jurnalist işləmiş və media reyestrdə qeydə alınmış jurnalistlər və s. Eyni zamanda bunlar gənc ailələrə aid kateqoriyalara aiddir. Eyni zamanda elmlər dərəcəsi, doktoru dərəcəsi olan şəxslər, 3 il müddətinə xidmət etmiş hərbi qulluqçular, ancaq müddətli hərbi qulluqçular bura aid deyil, istifada və ehtiyatda olan hərbi qulluqçular, 15 il müddətində dövlət təhsil müəssisələrində müəllim işləmiş şəxslər, xüsusi rütbəsi olan 3 il müddətində işləmiş daxili xidmət orqanlarının işçiləri və s. Bu kredit müqaviləsi. Jurnalistlər də 15 ildir. Jurnalistlər də bəli 15 il təşkil eləyir. Demək, burada bu kreditin, güzəştli ipoteka kreditinin əsas faydalanmalı cəhət odur ki, burada həm ilkin ödəniş aşağıdır, həm də illik ödəmə dərəcəsi aşağı nəzərdə tutulmuşdur. İlkin ödəniş 10%-dir, kredit məbləği 100 min AZN təşkil eləyir,
illik faiz dərəcəsi 4% və kreditin ödənmə müddəti 30 il müəyyən olunmuşdur. Eyni zamanda dövlət tərəfindən dəstəklənən başqa bir kredit növü Azərbaycanda var, mövcuddur. Buna MİDA ipoteka krediti deyirlər. Sosial evlər. Bəli, demək, mənzil inşaatı dövlət agentliyi tərəfindən, agentliyinin vəsaiti vasitəsilə verilən kreditlər, bu da müəyyən sosial qruplar üçün nəzərdə tutulmuşdur. Həmin bu kredit müqaviləsi üzrə də şərtlər ilkin ödəniş, güzəştli şərtlərlə nəzərdə tutulmuş ödəniş kimi eynidir. İlkin ödəniş 10%, kredit məbləği 100.000 AZN, demək, illik faiz dərəcəsi 4% və kredit müddəti 30 il təşkil edir. Qeyd etdiyiniz kimi, MİDA ipotekası əsasən yeni tikilmiş sosial mənzillərin alınmasına yönəldilmişdir. Kommersiya kredit növlərinə gəldikdə, onlara biz gündəlik həyatımızda daxili kreditlər də deyirik, daxili ipoteka kreditləri. Və burada bunların da özünün iki növü hazırda fərqləndirilir. Çıxarışlı və çıxarışsız daxili ipoteka, torpaq sahəsində, yaşayış sahəsində tutmaq üçün ipotekalar. Burada da şərtlər bir-birindən fərqlənir. Aydındır ki, yaşayış sahəsinin əsas mülkiyyət hüququnu təsdiq edən sənəd hüquqların dövlət qeydiyyatı haqqında daşınmaz əmlakın dövlət reyestrindən çıxarışdır. Buna biz qısaca çıxarış deyirik. Bu evlərin sənədləşdirilməsi və bunlara ipoteka kreditinin, daxili kreditin verilməsi sadə formadadır. Ancaq çıxarışı olmayan yaşayış sahələrinə ipoteka kreditlərinin verilməsində demək olar ki, daha yüksək faizlər tətbiq oluna bilər və bu müvəkkil banklardan asılıdır. Bu kreditin verilməsi əsasən Azərbaycanda hazırki vəziyyətdə daxili kreditlərin verilməsi Kapital Bank və Azərbaycan Beynəlxalq Bankı tərəfindən həyata keçirilir. Burada ilkin ödəniş 15%-dən başlayır. Maksimal kredit məbləği 500.000 AZN təşkil edir. İllik faiz dərəcəsi minimum 15%-dir və kredit müddəti 25 il təşkil edir. Digər kredit növü qeyd elədik ki, torpaq sahəsində ev tikmək üçün verilən daxili ipoteka kreditdir. Bu kreditdə demək, əgər torpaq sahən varsa, yaşayış sahəsi tikmək istəyirsənsə, bu kreditdən faydalana bilərsən. Onda demək, bu kreditin ilkin ödəniş dərəcəsi yenə də minimum 15%-dən başlayır. Maksimal kredit məbləği 250.000 AZN təşkil edir. İllik faiz dərəcəsi 16%-dən başlayır və kredit müddəti 20 il təşkil edir. Göründüyü kimi Azərbaycan Respublikasında kreditlərin çoxsaylı variantları mövcuddur və hər biri fərqli ehtiyaclara uyğunlaşdırılmışdır. Qeyd etdiyimiz kimi dövlət ipotekaları daha əhəmiyyətli şərtlər, güzəştli şərtlər, uzun müddətli ödəmə təklif edir. Ancaq kommersiya kreditləri də çevişliyi, ancaq faizlərin yuxarı olması ilə fərqlənir. Hər kəs ehtiyacına və büdcəsinə uyğun variant seçməkdə müstəqildir, azaddır. Lakin bu kredit növünü seçərkən aydındır ki, məsləhətçi ilə, maliyyə məsləhətçi ilə məsləhətləşmək və müqavilənin şərtlərini diqqətlə dəyərləndirmək lazımdır ki, düzgün maliyyə proqnozlaşdırması ilə güvənli yolla bu yolda hərəkət edə biləsən ki, gələcəkdə risklərlə qarşılanmayasan. İpoteka və kredit zəmanət fondunun vəsaiti hesabına verilən ipoteka kreditləri üzrə tələblər nədən ibarətdir? Burada təxminən qaydalarda 20-yə qədər tələb nəzərdə tutulur. Həmin tələblərdən ən əsaslarını göstərək, ipoteka krediti Azərbaycan manatı ilə Azərbaycan vətəndaşına və mülkiyyət hüququ dövlət reyestrində qeydə alınmış yaşayış sahələrinin alınmasına verilir. Güzəştli ipoteka krediti üzrə qiymətin məbləği kreditin verildiyi tarixə ipoteka ilə yüklü edilmiş yaşayış sahəsinin qiymətinin 90%-dən, adi kredit üzrə isə 85%-dən çox olmamalıdır. Kredit üzrə ödəniləcək aylıq məbləğlərin həcmi borcalanın gəlirlərinin, məcmu gəlirlərinin 70%-dən çox təşkil edə bilməz. Kreditin son ödəniş tarixi borcalanın qanunvericiliyi ilə müəyyən edilmiş pensiya yaş həddini keçməməlidir. Kredit yaşayış sahəsinin ipotekası ilə təmin olunmalıdır. Kredit verilərkən borcalanın və onun ailə üzvlərinin həyat və yaşayış şəraitləri nəzərə alınaraq, demək, müntəzəm ödənişlərlə bağlı hər bir ailə üzvünün saxlanması üçün
xərc yaşayış minimumunun 50%-dən az götürülə bilməz. Əsasların qeyd edeyim. Demək, ipoteka krediti Azərbaycanda hazırki vəziyyətdə fərdi yaşayış evlərinin, bağ evlərinin və 1970-ci il 1 yanvar tarixdən sonra inşa edilmiş, çox mənzilli tikintilərdə inşa edilmiş mənzillərin alınmasına verilir. İpoteka müqaviləsi bağlanılarkən hökmən həmin daşınmaz əmlak yaşayış sahəsi sığortalanmalıdır. Eyni zamanda borcalanla sığorta müqaviləsi, həyat sığortası müqaviləsi bağlanılır. Digər demək əsas qeyd edəcəyim, qanunvericiliklə müəyyən olmuş hallar istisna olmaqla ipoteka ilə yüklü edilmiş, ipoteka krediti ilə götürülmüş yaşayış sahəsi ötəlişlər tam icra edilənədək həmin yaşayış sahəsinin öz genişləşdirilməsinə icazə verilmir. Ümumi paylı mülkiyyətdə olan yaşayış sahəsinin ayrılıqda bir hissəsi ipoteka predmeti kimi çıxış edə bilməz və s. Bir qədər əvvəl siz bu prosedurla bağlı qısa məlumat verdiniz, həm daşınar, həm daşınmaz əmlakın ipoteka kreditinin verilməsi ilə bağlı. Bu ipoteka kreditinin verilməsi proseduru necə həyata keçirilir? Vətəndaş ipoteka krediti götürmək istəyir və onu hansı addımlar, hansı mərhələlər gözləyir? İpoteka krediti müvəkkil banklar tərəfindən verilir. İpoteka kreditinin verilməsi üçün elektron hökumət informasiya sisteminə inteqrasiya edilmiş elektron ipoteka və kredit zəmanət elektron sisteminə müraciət olunmalıdır. Bunun üçün Asan imza, Sima imza, Sima token, BSXM imza ilə qeydiyyatdan keçməklə sistemə müraciət etmək lazımdır. İpoteka kreditinin verilməsi üçün kredit almaq istəyən şəxsin ya özü birbaşa, ya da müraciət etdiyi müvəkkil bank tərəfindən həmin şəxsin adından müraciət olunur. Həmin müraciət qeydiyyata alınır, növbərlik əsasında və baxılır. Eyni zamanda da elektron sistem vasitəsilə qeydiyyata alınma nömrəsi ipoteka almaq istəyən şəxsə göndərilir. İpoteka krediti aşağıdakı sənədlər əsasında verilir. Şəxsin şəxsiyyətini təsdiq edən sənəd və onun surəti, nikah haqqında yaxud nikahın pozulması haqqında şəhadətnamə, həmin sənədin surəti, borcalanla yaşayan yetkinlik yaşına çatmamış ailə üzvlərinin və digər ailə üzvlərinin şəxsiyyət sənədləri və doğum haqqında şəhadətnamələri, eləcə də onların surətləri, borcalanın, ipoteka almaq istəyən şəxsin iş və gəlirlərini təsdiq edən sənəd. Eyni zamanda əgər ipoteka götürən fərdi sahibkardırsa, onda onun vergi orqanında qeydiyyatdan keçməsi barədə şəhadətnamə və vergi orqanı tərəfindən qəbul edilən gəlir vergisi və sadələşdirilmiş vergi bəyannaməsi təqdim edilməlidir. Əgər ipoteka götürmək istəyən, almaq istəyən şəxs güzəştli kateqoriyaya aiddirsə, onda bunu təsdiq edən sənəddə təqdim etməlidir. Əgər elektron qaydada təqdim olunmuş sənədlərdən hər hansı biri, təqdim olunan sənədlər elektron qaydada təqdim olunur, bu sənədlərdən hər hansı biri elektron qaydada təqdim etmək mümkün deyildirsə, onda ipoteka almaq istəyən şəxsin özü həmin sənədi təqdim etməlidir. Qeyd olunan sənədlər alındıqdan sonra müvəkkil bank tərəfindən ipoteka almaq istəyən şəxsin müraciətinə 3 iş günü müddətində baxılır və ipoteka verilməsinə ilkin razılıq və ya əsaslandırılmış imtina qərarı qəbul olunur. Bundan sonra əgər ipoteka almaq istəyən şəxsə ipoteka verilməsinə razılıq, ilkin razılıq verilmişdirsə, onda 45 gün müddətində ipoteka almaq istəyən şəxs tərəfindən ipoteka hesabına almaq istədiyi yaşayış sahəsi müəyyənləşdirilməli və bu barədə qiymətləndirilmə aparılması üçün qiymətləndiriciyə müraciət olunmalıdır. Qiymətləndirici ona müraciət edildiyi gündən 3 iş günü müddətində yaşayış sahəsini qiymətləndirməli və qiymətləndirmənin nəticələrinə dair hesabatı təqdim etməlidir və eyni zamanda elektron sistemə yerləşdirməlidir. Bundan sonra həmin sənədlər yerləşdikdən sonra müvəkkil bank tərəfindən yenə də 5 iş günü müddətində qərar qəbul olunur ki, ipoteka verilsin ya əsaslandırılmış qaydada imtina olunur. Qəbul etdi ki, ipoteka verilsin. Bundan sonra ipoteka almaq istəyən şəxs təminat barədə fonda müraciət edə bilər və qəbul olunmuş qərar yenə də elektron sistemə yerləşdirilir. 10 iş günü müddətində müvəkkil bank tərəfindən
ipoteka kreditinin rəsmiləşdirilməsi və həyata keçirilməsi aparılır. Ancaq qeyd edim ki, əgər qeyd etdiyimiz müddətlərdə ipoteka almaq istəyən şəxs tərəfindən müddətlərə əməl olunmazsa, sistem tərəfindən avtomatik olaraq ipoteka verilməsindən imtina olunur. Və sonuncu sual, həm də gəldik məsələnin əsas yerinə. Çünki ipoteka almaq asandır, amma onunla bağlı mübahisələr biraz çətin olur. İpoteka predmetinə tutmanın yönəldilməsi və ipoteka müqaviləsindən irəli gələn mübahisələrə məhkəmə qaydasında baxılmasının xüsusiyyətləri hansılardır? Əsas öhdəliyin yaxud onun bir hissəsinin 90 təqvim günü və daha artıq müddətdə gecikdirilməsi, ipoteka müqaviləsində nəzərdə tutulmuş və ipoteka saxlayana ipotekaya tutma yönəltmək hüququnun verən şərtin baş verməsi, eləcə də ipoteka haqqında qanunda nəzərdə tutulmuş digər hallar, ipoteka saxlayanın ipoteka predmetinə tutma yönəldilməsi hüququnun yaranmasına əsas verən hallardır. İpoteka saxlayan ilk növbədə məhkəmədən kənar, ipoteka predmetinə tutmanın yönəldilməsi haqqında bildirişi ipoteka qoyana və əgər ipoteka qoyan borclu deyildirsə, ipoteka müqaviləsində qeydə alınan digər şəxsə elektron üsulla və ya sifarişli post vasitəsilə göndərir. Sifarişli post vasitəsilə göndərilmiş rəsmi bildiriş 5 gün müddətində və elektron qaydada göndərilmişsə 3 təqvim günü müddətini keçdikdən sonra ipoteka qoyana təqdim olunmuş hesab edilir. Və bundan sonra ipoteka saxlayan ipoteka bildirişinin ipotekaya tutma yönəldilməsi haqqında bildirişin qeydə alınması barədə daşınmaz əmlakın Dövlət Registri xidmətinə müraciət eləyir, 2 nüsxədə ərizə təqdim eləyir və hökmən burada o ipoteka qoyana bildirişin təqdim olunması barədə sübutu təqdim etməlidir. Bir iş günü müddətində həmin orqan tərəfindən buna qeydiyyata alınıb baxılır və daşınmaz əmlakın səlahiyyətli şəxsinin imzası və möhür ilə təsdiq olunmuş ərizənin bir nüsxəsi ipoteka saxlayana göndərilir. Əgər ipoteka predmetinə tutmanın yönəldilməsi haqqında bildirişdən 21 təqvim günü ərzində ipotekaya qoyanın narazılığı olarsa, bu barədə məhkəməyə şikayət eləyə bilər. Ancaq ipotekaya predmetinə tutmanın yönəldilməsi haqqında məhkəməyə şikayət verildikdən sonra artıq faizlərin, dəbbə pulunun və digər haqların hesablanması müvafiq qaydada aparılır. Məhkəmə ipoteka predmetinə tutmanın yönəldilməsi, burada əsas nəzər yetirməli məqamlardan biri odur ki, ipoteka saxlayan, yəni iddiaçı, ipoteka qoyana, ipoteka predmetinə tutmanın yönəldilməsi haqqında bildirişi təqdim etməsi haqqında sübutu məhkəməyə təqdim etməlidir. İpoteka predmetinə tutmanın yönəldilməsi haqqında qərarda aşağıdakılar göstərilməlidir. 1. İpoteka predmetinin mühafizəsi və satışı ilə bağlı xərclər istisna olmaqla həmin əmlakın dəyərindən ipoteka saxlayana ödəniləcək məbləğlər. İkincisi, ipoteka predmetinin təsviri. Yəni, misal üçün deyək ki, Həsənov Həsən Həsənoğlunun mülkiyyətində olan Bakı şəhəri Qaraqarayev prospekti 11 bina 11-də yerləşən 2 otaqlı, ümumi sahəsi 90 kvadrat metr, yaşayış sahəsi 70 kvadrat metr olan mənzil bu qaydada təsvir olunmalıdır. Və ipoteka predmetinin bazar dəyəri. Burada biz fərqləndiririk bazar dəyərin, likvid dəyərin. Bu artıq bu qaydada formalaşdırılmışdır ki, həmin ipoteka predmeti tərəflərin razılaşması ilə və ya məhkəmə tərəfindən cəlb olunmuş qiymətləndiricilər və ya qiymətləndirici təşkilat tərəfindən qiymətləndirilir. Əgər zəruri olarsa, ipoteka predmetinin satışınadək onun mühafizəsinin təmin olunması ilə bağlı tədbirlər də qərarda göstərilməlidir. Minnətdaram. Çox sağ olun Səxavət müəllim, gəldiniz və ətraflı məlumat verdiniz bu hamını maraqlandıran suallara. Çox sağ olun. Təşəkkür edirəm Mahir müəllim, sağ olun. Sağ olun. Xatırladım ki, qonağım Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin Kommersiya Kollegiyasının sədri Səxavət bəyləri idi və biz artıq həyatımızın əhəmiyyətli hissəsinə çevrilmiş ipoteka kreditlərindən danışırdıq. Bu günlük bu qədər. Hələlik növbəti Realda Femdə vaxtında görüşərik.